Evet, Amur kanalının izleyicileri, mühteşem təmirli və teraslı şəhərə və dənizə super 270 dərəcə panoraması olan bir mənzildən salamlayırıq sizi. Yasamar rayonu Şərifzadə küçəsindən. Panorama telefonda tam aydın düşmür, lakin mənzilə gəlib əyanı baxış keçirsəniz, mühteşem bir panorama ilə qarşı-qarşı olacaqsınız. Dəniz tam olaraq Xəzər dənizi görünüş vəziyyətindədir. Şəhərin demək olar ki, bütün istiqamətlərinə baxış var buradan. Və belə bir gözəl terası var mənzilin. Mənzildə yaşayış olmayıb bir gün, belə dupleks mənzildir. Binanın 18 və 19-cu mərtəbələrini əhatə eləyir. Super təmiri var mənzilin. Terasın böyüklüyünə baxın. Bu güllər yerləşən hissəyə qədərdir bu mənzilə aid teras. O hissə bağlamayıb, bağlanacaq. Digər hissə isə qonşuya aid terasdır. Gördüyünüz kimi buradan isə İnşaatçılar metrosu istiqamətinə baxışı var. Terası belə də təqdim edək sizə. Mənzil bu ərazinin ən bahalı binasında yerləşir. 270 kvadrat ölçüsü var mənzilin. Bir daha qeyd edirəm, 18 və 19-cu mərtəbələri əhatə eləyir. Başlayaq bu yuxarı hissəyə. Daxil olduq mənzilin içinə. Dupleks hissədir, ikinci mərtəbə hissəsidir mənzilin. Burada geniş belə bir koridor kimi də istifadə edə bilərsiniz. Qonaq otağı kimi də istifadə edə bilərsiniz. Geniş bir otağı var burada. Olduqca bahalı materiallardan istifadə edilib mənzilin təmirində. Döşəmə əla növ parketdir. Lüstur asılıb. Bu da terasa olan çıxışımızdır. Aşağı mərtəbəni təqdim edəcəm sizə. Burada bir 3 sanuzeli var mənzilin, 1 sanuzel burada yerləşir sol tərəfdə. Burada isə ev sahibi tərəfindən idman otağı və yaxud iş otağı kimi istifadə edə biləcəyiniz bir otaq yaradılıb. İstəyə uyğun olaraq buranı da yataq otağı kimi istifadə edə bilərsiniz. Mənzil belə 5 otaqdan ibarətdir, 270 kvadrat ölçüdədir. Möhtəşəm terası olan bir mənzildir. Təmiz iç sahəsi terası çıxmaqla 270 kvadratdan teras çıxıldıqda təmiz iç sahəsi 190 kvadratdır. Super də qiyməti var. Qapıların materiallarına baxın. Olduqca bahalı materiallardan istifadə edilib. Qapının materialından plintuslar da yerləşdirilib. Zənnimcə 10-luq plintuslardır, 9-10-luq. 9-luq və ya 10-luq plintuslardır. Bu, burada yerləşən sanuzeldir. Sanuzeli aksesuar quraşdırılmayıb. Lakin aksesuar yerləşimi hamısı tam olaraq nəzərə alınıb. Bahalı qranitlərdən istifadə edilib, keramo qranitlərdən. Və düşək əsas mərtəbəyə. Əsas mərtəbəni tanış edim sizə. Elektrik qutularından da hiss edə bilərsiniz. Mənzildə yalnız və yalnız brend materiallardan istifadə edilib. Və buranı göstərməmişdim sizə. Terasa daxil olan hissə gördüyünüz kimi bahalı mərmərlə döşənib. Və keçək əsas mərtəbəyə. Pilləkandan da danışdım sizə. Solda güzgülü pergoladan, sağda qızıl rəngli pergolardan istifadə edilib. Olduqca geniş, iki nəfərin rahat qalxıb düşə biləcəyi pilləkanı var, enlidir. Və bu da mənzilin əsas giriş qapısı. Sol tərəfdə sanuzel və əsas ən gözəl, ən möhtəşəm hissəsi. Gördüyünüz kimi geniş qonaq otağı var, 50 kvadratdan da böyük. Və mətbəx studiya kimi modern üslubda biraz tərtib edilib. Burada sağ tərəfdə belə bir ayrıcı divar saxlanılıb. Buranın da döşəməsi əla növ parketdir. Mətbəx mebeli yığılmayıb. Bir daha qeyd edirəm, mənzildə yaşayış olmayıb bu səbəbdən. Lakin mətbəx, belə deyim, proyektin qanuni yerində saxlanılıb, sol tərəfdə yuxarıda havalandırma yerində görməkdəsiniz. Mətbəxdə bütün aksesuar və elektrik avadanlıqlarının yeri nəzərdə tutulub. Panasonic elektrik sistemindən istifadə edilib. Bir daha qeyd edirəm, olduqca bahalı və brend firmalara məxsus materiallardan istifadə edilib mənzilin təmirində. Möhtəşəm qonaq otağı var. Yemək masası yerləşdirmək mənim fikrimcə orada böyük bir yemək masası yerləşdirilə bilər. Buradan ölçünün genişliyinə baxın. Həm mətbəxlə rahat, həm də mətbəxdə işlədiyiniz zaman
bu divar görünməz edir sizi. Orada da divan kreslo dəsti yerləşdirilə bilər. Sol tərəfdə də divan kreslo dəsti yerləşdirilə bilər. Girişdə sol tərəfdə geniş, daxili geniş olan bir qardırop yığılıb. Bir sanuzelin də burada olduğunu qeyd eləmişdim sizə. Onu da təqdim edək. Geniş sanuzeldir burada. Hətta lüsturdan belə istifadə edilir bu sanuzeldir. Bahalı granitlər. Görürsünüz kimi döşəmə isə isti döşəmədir. Bu granitlərdən, oxşar granitlərdən koridorda giriş hissədə istifadə edilib. Və gəlin sizi yataq otaqları ilə tanış edək. İki yataq otağı var mənzilim burada. Bir yataq otağında da sanuzel var, oranı da təqdim edəcəm sizə. Uşaq otağı kimi bu otağı istifadə edə bilərsiniz. Uşaq və yaxud yeniyetmə otağı və yaxud ikinci yataq otağı kimi. Oranı rahatlıqla istifadə edə bilərsiniz. Hətta əsas yataq otağı kimi də istifadə oluna bilər. Geniş ölçüsü var. Və belə. Və daxil oluruq mənzilin ikinci yataq otağına. Gördüyünüz kimi bu yataq otağında geniş ölçüsü var. Baxış istiqaməti, inşaat planı, metros istiqaməti nədir? Ölçünün genişliyini görürsünüz otağın. Binanı vurgulamıştım. Bu ərazindən bağlı binasıdır. Həm liftləri, həm blokların sərgiləsi, həm də dikiliş şirkətinə görə bu ərazi seçilən ən gözəl binalardan hesab edilir. Burada da keyfiyyətli və gözəl görüntüsü olan bir sanuzel yaradılıb. Yataq otağına məxsus duş kabin quraşdırılmayıb, bəzi aksesuarlar quraşdırılmayıb. Bunu istəyə və zövqə uyğun evə alan şəxs rahatlıqla öz zövqünə uyğun quraşdıra bilər. Və bir daha keçək zala, təqdim etmədiyim qaldı hissə bir balkon var zalda. Oranı da göstərək sizə. Qonaq otağında ümumi balkon pəncərəsində saydıqda 4 pəncərə var qonaq otağında. Möhtəşəm bir mənzildir bu. Qiymət də super qiymət təyin edilib, bir daha deyirəm, qiyməti də vurgulayacağım. Yəni belə bir mənzilə bu qiymət həqiqətən də ideal qiyməti var. Buradan da yenə həmsinin həm şəhərə, həm inşaatçılar metros istiqamətinə, həm qələbə dairəsinə, həm elmlərə, həm də mərkəzə doğru super panorama var. Və gəldi yenə qonaq otağına. Mənzilin məlumatlarını bir daha xatırladım. İnşaatçılar metrosu yaxınlığında, Şərifzadə küçəsində, elmlərə də yaxın bir ərazidə. Düz prospektin kənarında 19 mərtəbəli binanın 18 və 19-cu mərtəbələrində dupleks mənzil təqdim etdik sizə. 270 kvadrat ölçülü bir mənzildir. Mənzilin start olaraq təyin edilən qiyməti 380 min manatdır. Sənəd çıxarışlı, yəni qutsa, endirim nəzərdə tutulur. 380 min 270 kvadrat ölçülü mənzil üçün ideal bir qiymətdir və belə bir təmirdə olan bir mənzil üçün. Mətbəxində pəncərələrindən gördüyünüz kimi dənizə və şəhərə super panorama açılır. Telefonda bu daha gözəl görünmür. Mənzilə mütləq gəlib özünüz yerində mənzildə tanış olmanızı tövsiyə edirik. Tüm müştərilərə super ideal qiyməti var. 270 kvadrat, 380 min manat və belə bir təmir, belə bir gözəl binada, belə bir gözəl mənzil. Super qiyməti var. Bir daha qeyd edirəm, ətraflı məlumat və mənzilə baxış keçirmək üçün Reka Yasamal filialıyla əlaqə saxlaya bilərsiniz. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, Reka Yasamal.